Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Ermənistan kütləvi informasiya vasitələri və sosial media segmentində Azərbaycanın Ermənistanın ərazisinə müdaxilə etməsi barədə yayılan xəbərlər cəfəngiyyatdan başqa bir şey deyildi. Yeni Sabah az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, regionda təcavüzkər və işğalçı dövlət Ermənistan Respublikasıdır. Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyəti və texnikasının Azərbaycan Qarabağ iqtisadi zonasında mövcudluğu hələ də davam edir. Azərbaycan ordusu Ermənistanın təxribatına cavab olaraq, lokal əks tədbirlər həyata keçirir və atəş nöqtələri neytrallaşdırılır. Ermənistanın davam edən hərbi avantura və revanşizm siyasəti son bir ay ərzində Kəlbəcər, Laçın, Daşkəsən və Gədəbəy istiqamətlərində Azərbaycan ordusunun mövqeylərini intensiv atəşə tutması və bugün törətdiyi geniş miqyaslı təxribatları vəziyyətin gərginləşməsinin əsas səbəbidir. Buna görə də məsuliyyəti məhz Ermənistanın hərbi siyasi rəhbərliyi daşıyır. Xəbər verdiyimiz kimi, Ermənistan hərbi birləşmələri sərhəddə Azərbaycana qarşı təxribatlar törədib və ordumuzun şəxsi heyəti arasında itkilər baş verib. Axaraz xəbər verir ki, Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin atəş nöqtələrinin susturulması və döyüş toqquşmasının miqyasının genişlənməsinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər görüldüyünü bildirib. Erməni Telegram kanalları isə Azərbaycan ordusunun 3 istiqamətdən Ermənistan hərbi birliklərinə zərbələr endirdiyini yazır. Bildirilir ki, endirilən zərbələr nəticəsində Ermənistan hərbi hissələrindən birinin külü göyə sovrulub. Ermənistan tərəfinin Basarkeçər rayonu istiqamətində Azərbaycana məxsus hərbi təyyarənin güya məhv edilməsi ilə bağlı yaydıqları məlumat yalandır və dezinformasiya xarakteri daşıyır. Bu barədə Axaraza Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edək ki, sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər, İstisu Qarakilsə və Görus yaşayış məntəqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqeləri, sığınacaqlar və dayaq məntəqələri müxtəlif çaplı silahlar, o cümlədən mina atanlardan intensiv atəşə tutulub. Bu barədə Alp Aza Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, nəticədə şəxsi heyət arasında itkilər var, həmçinin hərbi infrastruktura ziyan dəyib. Bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın, o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə telefonla danışıb. Bu barədə Svera Az Ermənistan kivlərinə istinadən xəbər verir. Məlumata görə telefon danışığı zamanı sərhəddə vəziyyətin gərginləşməsi müzakirə olunub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Trend xəbər verir ki, Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq reliefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqeləri arasındakı əraziləri və təminat yollarının minalanmasını həyata keçirib. Son bir ay ərzində Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədinin Laçın və Kəlbəcər rayonları istiqamətində təxribatları, Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqeylərinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv və sistematik xarakter daşıyır. Bir neçə halda Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyatı versiya qruplarının Azərbaycan Respublikasının ərazisinə sızma cəhdləri müəyyən edilib və hərbi birləşmələrimizin sayıqlığı nəticəsində onların qarşısı alınıb. Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hücum təyinatlı silahları, ağır artilleriya vasitələrini və şəxsi heyəti cəmləşdirməsi müşahidə olunmaqdadır. Ermənistanın yüksək çinli rəsmi şəxslərinin verdikləri açıqlamalara baxmayaraq, Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin və hərbi texnikasının
Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində mövcudluğu və qanunsuz erməni hərbi birləşmələri ilə birgə fəaliyyəti davam edir. Azərbaycan Respublikası tərəfindən Qarabağ və Şərqi Zəngəzurda Ermənistanın 30 illik işğalının nəticəsi olaraq geniş miqyaslı və çətin humanitar mina təmizləmə fəaliyyəti aparıldığı halda Ermənistan tərəfindən yenə də Azərbaycan ərazilərində qəsdən mina basdırılması əməlləri davam edir. Ermənistanın siyasi hərbi rəhbərliyi bu kimi hərbi avanturalarla qəsdən regionda vəziyyəti gərginləşdirmək, sülh müqaviləsi üzrə danışıqların baş tutmasını pozmaq, 10 noyabr 2020-ci tarixli üçtərəfli bəyanat üzrə öhdəliklərini yerinə yetirməmək, Azərbaycanın Qarabağ və Şərqi Zəngəzurda apardığı tikinti quruculuq layihələrini ləngitmək Ermənistan əhalisini və beynəlxalq ictimaiyyəti çaşdırmaq kimi məqsədlər güdür. Son hadisələr onu göstərir ki, Azərbaycan sərhədinin yaxınlığında təhlükəsiz zona yaradılmalıdır. Əks təqdirdə Ermənistanın təxribatları davam edəcək. Ermənistan sülhə məcbur edilməlidir. Ermənistanda revanşizmin baş qaldırmasına imkan vermək olmaz. Ermənistanın silahlı qüvvələrinin Kəlbəcər və Laçın rayonları ərazisində ordumuza qarşı geniş miqyaslı təxribatı itkilərsiz ötüşməyib. Bunu işğalçı ölkənin Müdafiə Nazirliyi bəyan edib. Qurumun brifingində canlı qüvvə arasında itkilərin və yaralıların olduğu bildirilib. Qeyd olunub ki, hazırda mövcud məlumatlar dəqiqləşdirilir. İrəvan sakinləri paytaxtdakı hərbi hospitalın qarşısına toplaşıblar. Müvafiq görüntülər sosial mediada yayılıb. Qeyd edək ki, bir müddət öncə Ermənistanın Müdafiə Nazirliyi ölkə hərbçiləri arasında ölən və yaralananların olduğunu təsdiq edib. Rusiyalı hərbi ekspert Nasionalnaya Oborona jurnalının baş redaktoru İqor Kyorochenko Azərbaycan ordusunun müxtəlif istiqamətlərində yerləşən mövqeylərinin Ermənistan silahlı qüvvələri tərəfindən intensiv atəşə tutulmasına münasibət bildirib. Qaynarinfonun məlumatına görə ekspert bu barədə sosial şəbəkə hesabında paylaşım edib. Ermənistan tərəfinin silahlı təxribatında məqsəd Bakı ilə İrəvan arasında sülh müqaviləsinin imzalanmasını pozmaqdır. Baş verənlərdə erməni tərəfinin məqsədi tamamilə aydındır deyə o bildirib. Kyorochenko Telegram kanalında da baş verənlərlə bağlı yazıb. Ekspert hesab edir ki, Ermənistanın növbəti təxribatı Rusiyanın vacib nəqliyyat dəhlizlərindən birinə çıxışını məhdudlaşdırmaq və Minsk qrupunu diriltmək niyyəti daşıyır. Cənubi Qafqazda vəziyyətin gərginləşməsində əsas marağı olanlar ABŞ və Avropa İttifaqıdır. Onlar Ermənistanın əli ilə iş görərək, Rusiya üçün böyük əhəmiyyətə malik beynəlxalq multimodal şimal-cənub nəqliyyat dəhlizinin işə salınması və tam gücü ilə fəaliyyətini əngəlləmək istəyirlər. İrəvanın marağı isə ATƏT-in Minsk qrupunun reanimasiyası və Vaşinqtonla Parisin dəstəyi ilə Qarabağda separatist anklavın statusunun təşviq edilməsidir, deyə ekspert bildirib.